Azərxalça Açıq Səhmdar Cəmiyyətinin təşəbbüsü ilə bir qrup media nümayəndəsinin ölkənin şimal bölgəsinə səfəri təşkil olunub. Səfərdə məqsəd tarixi keçmişimizi özündə yaşadan zəngin naxışları, keyfiyyəti ilə seçilən Quba xalçalarının toxunduğu bölgədə Azərxalça Açıq Səhmdar Cəmiyyətinin 3 filialını ziyarət edərək bu müəssisələr haqqında ictimaiyyətə geniş məlumat çatdırmaqdır. Bizim bugünkü mediaturun əsas məqsədlərindən biri də odur ki, ictimaiyyətə çatdırmaq. Bizim fabriklərimiz, emalatxanalarımız yenidən fəaliyyətlərini bərpa ediblər, xalçaçılar yenidən öz işlərinin başındadırlar. Bundan əlavə bizim bugünkü mediaturumuzun digər bir məqsədi də odur ki, biz Azərxalça Açıq Səhmdar Cəmiyyətinin bundan sonra cəmiyyət üçün açıq, hər zaman əl çatan bir yer olmasını istəyirik. İstəyirik ki, bütün həm yerli əhalimizin, həm Azərbaycanın bölgələrinə gələn turistlər gəzməli, görünməli yerlər sırasında Azərxalça emalatxanalarını da görsünlər. Onlar bura baş çəksinlər, fəaliyyətlə tanış olsunlar, xalçaçılıq sənətinin tanış olmaqla yanaşı özləri bu peşənin bir parçasına çevrilsinlər, toxuma prosesində iştirak etsinlər və təbii ki, bəyəndikləri xalçalarından da əldə edə bilsinlər. Mediatur çərçivəsində jurnalistlər ilk olaraq Azərxalça Açıq Səhmdar Cəmiyyətinin Şabran filialı ilə tanış olublar. Media nümayəndələrinə bildirilib ki, filialın ümumi kollektivi 50 nəfərdən ibarətdir. Onlardan 44-ü xanım toxucular, 6 nəfəri isə texniki işçidir. Xalçalar sifariş əsasında toxunulur. Onların üzərində Şabran, Quba xaçmaz çeşinlərindən istifadə edilir. Azərxalça Açıq Səhmdar Cəmiyyəti tərəfindən təşkil olunan mediaturun növbəti ünvanı Quba filialı olub. Filialın direktoru Nəzakət Novruzova emalatxananın fəaliyyəti ilə bağlı məlumat verib. O bildirib ki, filialda 150 toxucu və 14 inzibati təsərrüfat işçisinin fəaliyyəti üçün müasir iş şəraiti yaradılıb. 2017-ci ilin 7 dekabrında Cənab Prezidentin və Mehriban xanım Əliyevanın iştirakı ilə müəssisəmizin açılışı olmuşdur. Müəssisəmizdə 43 müxtəlif ölçülü dəzgahlarımız var. Burada əsasən Quba-Şirvan xalçaları toxunur. Biz bildiyimiz kimi, yəni illərlə Quba xalçası, Azərbaycan xalçaları nəinki Azərbaycanda, dünya miqyasında özünü, öz keyfiyyəti ilə, estetik gözəlliyi ilə özünü şöhrət qazanmışdır. Biz bu günləri çalışırıq ki, Azərbaycan xalçalarının, o cümlədən Quba xalçalarının öz şan şöhrətini dünya üzrə özünə qaytaraq, onu qoruyub saxlayaq və gələcək nəsillərə ötürək. Mediatur çərçivəsində jurnalistlər Azərxalça Açıq Səhmdar Cəmiyyətinin Xaçmaz filialının fəaliyyəti ilə də tanış olublar. Burada media nümayəndələrinə filial haqqında geniş məlumat verilib.